Ukrayna əsgərləri Kursk vilayətində keçirdiyi əməliyyat zamanı 2000-ə yaxın rus əsgərini əsir götürüb. RTV Qafqaz Info istinadən xəbər verir ki, bu barədə The Independent-də adı açıqlanmayan Ukraynalı polkovnik deyib. Qeyd olunub ki, Ukrayna hərbiçiləri rusiyalı əsgərləri mülki şəxslərlə dəyişməyi planlaşdırır. Bu, dəqiq məlumat deyil, lakin foto və videolar Kursk vilayətində çoxlu sayda rusiyalının əsir götürüldüyünü göstərir deyə məlumatda qeyd olunub. Xatırladaq ki, Ukrayna prezidenti Volodimir Zelenski Ukrayna silahlı qüvvələrinin Rusiyanın Kursk vilayətinin 74 yaşayış məntəqəsini ələ keçirdiyini bildirmişdi.